Xan kəndində Erməniyə qucaq açan, Xan kəndində Erməniyə yemək verən, çörək verən, su verən polis Bakıda Xan kəndində Erməninin dizini yerə qoyan qaziləri döyürsə, burada heç bir haqq ədalətdən söhbət gedə bilməz. Xan kəndində Erməniyə yardım verən, ona su verən və fəxrlə onu paylaşan polis nədənsə bu günləri o Erməninin dizi üstə qoyan qazini döyməkdən döydüyünü etiraf eləmir və hətta mətbuat katibi belə bir açıqlama da vermiş ki, heç bir qaziyə qarşı zorakılıq hadisəsi baş verməmişdi, amma onu artıq bütün Azərbaycan gördü. 3-cü mikrorayon dairəsində körpünün altında qazilər fəaliyyət göstərir. Nəsimi rayon JK-nin rəhbəri Akif bəy bir neçə insanı sakin Adilə Xəzər televiziyasına müsahibə verməsi üçün göndərib. Məqsəd orada fəaliyyət göstərən qazilərə süni maneə yaradılsın. Güya qazilər sakinlərə narahatlıq yaradır. Ətraflı video süjetdən izləyək. Bu gün nə baş veribdir? Bax, sizin hazırda belə deyək də qazi yoldaşlarınız sizə zəng vurubdur və çağırıbdır. Demək, bir neçə saat öncə qazi yoldaşlarımız bizə zəng vuraraq dedilər ki, 3-cü mikrorayon dairəsinin altındakı körpünün altında onlar bildiyiniz kimi qazilər fəaliyyət göstərirdi parklanmayla. Və mənə zəng vurdular, dedilər ki, bizim başımıza belə bir iş gəlib ki, bu günləri Nəsimi rayon 51 saylı JEK-in işçiləri, rəhbərliyi Akif müəllim, orada Seyid adında bir şəxsi və 6 qadını göndərib ki, sakin adıyla Xəzər TV-yə çıxış müsahibə versinlər. Güya bizim orada qazilərimizin fəaliyyətinə süni maneələr yaratmaq üçün ki, onlara güya narahatçılıq yaradır sakinlərə. Halbuki orada heç bir sakinlə bizim heç bir problemimiz yoxdur və orada narahatçılıq yox, əksinə sərgə-sahman yaradıblar qazilərimiz. Buradan da belə başa düşmək olur ki, artıq belə deyək, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi, Daxili İşlər Nazirliyi öz dediklərini eləyir və qanunun şah olduğunu yox, şahın qanun olduğunu sübuta yetirirlər. Çünki mən bundan öncə öz sosial şəbəkəmdə də çıxışlarımda demişdim ki, onlar bizə süni hədələr gəlirlər, hədə qorxular gəlirlər və parklanmalardan gəlir qazanan 5 manat, 10 manat işləyən qazilərimizin geri çəkilməklərini tələb edirlər. Amma biz qanunu olan yerlərdən, onların qanunu haqqı olan yerlərdən geri çəkilmişdik. Bir neçə gün öncə bilirsiniz ki, Nəsimi rayonda, McDonald'sın qarşısında da bizim yerimizi qanunsuz gecə saatlarında sökmüşdülər ki, o kadrlarda verəcəm. Və bu günləri də 6 qadını gətiriblər ki, burada Xəzər TV-yə məlumat versinlər ki, güya narazıdırlar. Qadınlardan 5-i razılaşmayıb ki, qazilərdir, biz onların çörəyini kəsmək istəmirik. Amma biri təəssüflər olsun ki, öz o çıxış eləyib. Mən artıq Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə də məktubla müraciət eləmişdim. Məktubumun çatmasına baxmayaraq, mənə xəbərnamə gəlməsinə baxmayaraq, təəssüflər olsun ki, hələ də bizim işlə maraqlanmırlar. Bilirsiniz, siz çəkiliş eləmişdiniz, biz Seməska xəstəxanasında 8 qazi ağır xəsarətlərlə müraciət eləmişdik, araşdırma aparılmır. Çünki həmin xəsarəti də yetirənlər elə polis əməkdaşları idi və indi də artıq polis əməkdaşlarının və Yerüstü Nəqliyyat Agentliyinin, hətta Nəsimi rayonunun mənzil kommunal təşkilatı birliyinin belə bizə qarşı birləşərək düşmanı münasibətini görürük və çıxış yolu olaraq artıq düşünürəm ki, bu ölkədə yaşamaq bəsdir, kifayətdir. Yəqin ki, yaxın zamanlarda hər hansı bir səfiriyə müraciət edib vətəndaşlıqdan imtina edəcəm. Çünki əgər bir ölkənin ki, qazisinə o ölkədə 5 manat çörək pulu qazanmağa yer yoxdursa, onda heç o ölkədə yaşamağa da dəyməz. Çünki Xan kəndində Erməniyə qucaq açan, Xan kəndində Erməniyə yemək verən, çörək verən, su verən polis Bakıda Xan kəndində Erməninin dizini yerə qoyan qaziləri döyürsə, burada heç bir haqq ədalətdən söhbət gedə bilməz. Xan kəndində Erməniyə yardım verən, ona su verən və fəxrlə onu paylaşan polis nədənsə bu günləri o Erməninin dizi üstə qoyan qazini döyməkdən döydüyünü etiraf eləmir və hətta mətbuat katibi belə bir açıqlama da vermiş ki, heç bir qaziyə qarşı zorakılıq hadisəsi baş verməmişdi, amma onu artıq bütün Azərbaycan gördü. Düşünürəm ki, bu münasibət, artıq bu düşmanı münasibət bu orqanlar tərəfindən bizə bəs edir, yetərdir bu qədər. Bu axırıncı bir hədd idi, bu axırıncı çıxış yolu idi
mən özümü intihar edib kimlərisə canını qurtarmayacağam. Mən bu dövlətdən imtina eləmək istəyirəm və vətəndaşlıqdan üzr istəyirəm. Vətəndaşlıqdan imtina eləmək istəyirəm. Artıq bəsdir. Bu qədər çıxdılar, bu qədər boğdular. Bundan artığına tab gətirə bilmirik. Çünki düşmən olsa, bilərsən ki, mübarizə aparırsan, öldürürsən, döyürsən. Amma döymədiyin halda səni həbs edirlərsə, döysən gör nə edirlər. Bunun arxasında staf komandasını verməsində düşünürəm ki, həmin o qüvvələrdir ki, qaziləri dövlətdən narazı salmaq istəyirlər, ölkədən narazı salmaq istəyirlər. Həmin o qüvvələrdir ki, kimlərdir dayanan, belə deyək, biz açıqlamalarımızda vermişdik. O açıqlamalardan sonra da bizə çox ciddi hədə qorxular da gəldilər. Amma hədə qorxu gəlməkdənsə, belə deyək də, öz hərəkətlərində düzəliş eləsəydilər daha yaxşı olardı. Hətta təəssüflər olsun ki, bir neçə qazini bizə qarşılar danışdırmışlar. Bunun özü də bir bizim üçün ağrıdıcı bir faktdır, sarsıdıcı bir faktdır ki, yəni əgər qazi bizimlə döyüşmüş, bizimlə can vermiş qazi bizə qarşı hansısa məmurun diktəsi ilə danışırsa, onda o qazilikdən məncə söhbət gedə bilməz. Ya biz qazi deyilik, ya o qazi deyil. Hər ikimizdən biri qazi deyil. Ancaq görürəm ki, qazilərin narazılığı artdıqca bunlar ölkədə daha çox bizi sıxmağa başlayırlar. Və mən düşünürəm ki, bu artıq belə deyək də, qazilərə qarşı verilmiş bir komandadır. Kimlərsə tərəfindən hələ ki bəlli deyil. Kimlərsə tərəfindən qazilərə qarşı verilmiş bir komandadır ki, qazilər ya intihara sövq etsinlər, özlərini intihara sövq edirlər qaziləri, ya özlərini öldürsünlər, ya hər hansı bir əsəblərini cilovlaya bilməyib, düşünülməmiş bir addım atsınlar ki, onlar açıq-aşkar həbs olunsun. Artıq bir neçə gündür ki, demək, Bakının bir çox yerlərində polis idarələrindən parklanmalarda işləyən, qeyri-rəsmi işləyən işçilərə qarşı yaxınlaşırlar və bizə məlumatlar da verirlər bu faktı. Yaxınlaşırlar ki, kimlərlə işləyirsiniz? Deyəndə ki, özümüz 5 manat, 10 manat çörək pulu qazanırıq, deyir, yox, ola bilməz. Məcbur həmin adama dedizdirməyə çalışırlar ki, de qazilərlə işləyirəm, nə qədər pul verirsən qazilərə, burdan neçə maşınlıq yer var, neçə maşınlıq pul yığırsan. Bu, bizə qarşı olan qərəzli bir addımdır. Mən elə düşünürəm ki, bir taktika hazırlayırlar, döyüş taktikası hazırlayırlar ki, bizi, belə deyək, məhv eləsinlər. Mən ehtiyatda olan Gizir Quliyev Sənan Camaloğlu, 3-cü qrup əlləm. Burada baş verən proses odur ki, görürsünüz də, bizim burada parkovka fəaliyyəti göstəririk və lazım olan vaxtda da buranı boşaldırıq. Yəni, burada problem yaranmır, heç kimə heç bir problem yaratmırıq. Səs, küy, heç bir şey olmur. Sadəcə olaraq, bilmirəm, Xəzər TV tərəfindən. Demək, bura Xəzər TV dəvət olunubdur 51 saylı JEK tərəfindən, daha doğrusu. JEK-in müdürü Akif müəllim. Öz işçilərini, hansı ki Seydi və Seydin komandasını güya ki bu binada yaşayan sakinlər kimi təqdim edərək burada intervyu verməyə başlayıblar ki, güya ki burada yaşayan sakinlərdir və bizim burada göstərdiyimiz bu səliqə səhmanlı parkovka onlara meşatçılıq eləyir, onlara nəsə maniyyə törədir. Halbuki gördüyünüz kimi yolda tıxacın qarşısını almışıq, körpünün altında tıxacın qarşısını almışıq. Əlimizdən gəldiyincə səliqə səhman yaradırıq. Həm biz dolanırıq, ailəmizi dolandırırıq, həm ölkədə səliqə səhman yaratmağa çalışırıq. Yəni, bu da bir növ ölkəyə xidmətdir, xalqa xidmətdir. Yəni, bundan gözəl nə ola bilər? Sadəcə olaraq müəyyən qurumlar, müəyyən orqanlar, belə deyək də, imkan vermirlər ki, biz buradan 5 manat çörək pulu qazanaq. Hər tərəfdən bizi blokirovq eləməyə çalışırlar. Bunu, vallax, yəqin ki, yol üstü nəqliyyat agentliyi, ayna deyilən, yəni onların tapşırığını əsasən eləyiblər də. Yoxsa kamxozun bizlə nə işi var? Yəni, kamxoz kimdir ki, kamxoz gəlib öz, belə deyək də, işçilərini bina sakini kimi burada Xəzəri çatdırıb, intervyu verdirmək onun nəyinə lazımdır ki? Başa düşürsünüz, nə demək istəyirəm? Bizlə bu qərəzli şəkildə mövqe aparanlar kimlərdir? Kimlərdir bizim çörək qazanmağımıza maneçilik törədənlər? Kimlərdir bizi bu xalqdan, belə deyək, ölkədən bezdirib, qaçıtmaq istəyənlər? Kimlərdir biz başa çıxa bilmirik? Yəni, cənab prezidentimiz dəfələrlə vurğulayıbdır, özünüz də görmüşsünüz, daha ki, ən axırıncı dəfə Xankəndində də çıxışında vurğuladı ki, bizim nə qədər silahımız da olsaydı, nə qədər sursatımız da olsaydı, o silahı, sursatı istifadə edən bizim zabitlərimiz, gizirlərimiz, əskərlərimiz oldu. Yəni, ölkəmizin başçısı belə deyir ki,
çalışın qazilərə, şəhid ailələrinə köməklik eləyin. Haradasa bir şərait yaradın, 5 manat çörək pulu qazandasınlar, ailələrin dolandısınlar. Buna baxmayaraq yenə də görürsən ki, müəyyən maniyələri yaradırlar ki, biz ölkədən narazı düşək, xalqdan narazı düşək, hakimiyyətdən narazı düşək və belə deyək də ölkədən üz döndərək çıxaq gedək. Yəni bunu eləmək istəyən hansı qurumlardır bizim üçün də çox maraqlıdır. Yəni kompoz, 51 saylı kompozun nə borcuna qalıbdır ki, biz burada hansı, nə edirik ki, normal fəaliyyətimizi göstəririk. Gördüyünüz kimi ərazidir, tərtəmizdir, çikli deyil. Normal şəkildə fəaliyyət göstəririk. Yəni əlimizdən gəldiyincə, çalışdığınca yenə deyirəm, xalqımıza xidmət eləməyə çalışırıq. Amma yenə qoymurlar, yenə maniyyə törədirlər, yenə bizi psixdirirlər, bezdirirlər, bizi hər şeydən narazı salırlar. Yəni bunların bunu eləməkdə məqsədləri nədir? Biz kimə nə eləmişik? Bizim düşmənimiz erməni idi, erməniyə güllə atdıq. Yəni bizi öldürə bilməyən erməni bugünkü gündə gəlmişik, Azərbaycanda olan o erməni qanı daşıyan adamlar bizi öldürmək istəyirmi? Bizim axırımıza çıxmaq istəyirmi? Bizə güllə atmaq istəyirmi? Bizim üçün çox maraqlıdır. Niyə belə eləyirlər? Biz kimə nə eləyirik ki? Başımızı salmışıq aşağı, 5 manat çörək pulumuzu qazanıb ailəmizi dolandırdıq. Yəni hər tərəfdən çalışırlar, nəsə bir maneçilik törədələr, nə eləyirlər, nəsə bir iş görərlər, bizim yenə deyirəm, qazancımızın qarşısını kəsərlər. Yəni biz erməninin qabağında dik duran oğlanlar, hansısa nə bilim, kirayəyə puluna görə ev yəsinin mi, hansısa bir gədənin mi deyim, qarşısında bu vəziyyətdə qalsın. Niyə də qardaş? Erməninin qabağında sınmamışıq. Hansısa bir gədənin qabağında sınmalıyıq. Başımızı salmışıq aşağı, 5 manat çörək pulumuzu qazanırıq, ona da maneçilik törədirsiniz. Buradan bir dənə adamın şikayəti yoxdur, bir dənə adamın narazılığı yoxdur. Sırf dövlət qurumlarıdır bunu eləyən. Yəni xalqı deyilsəsə, xalqın burada heç bir narazılığı yoxdur. Sakinlərin deyilsən narazılığı yoxdur. Yəni burada narazı olan adamlar bilsiz kimdir? Bizi gözü götürməyən, bizim hansı ki dövlətdə müəyyən qurumlarda işləyən dövlət məmurlarıdır. Gözləri götürmür bizi. Yəni, neynəmişik qardaş biz sizə? Sizin pulunuz ala bilməyən Qarabağı biz almışıq da. Hansısa qoxumuza güllə atmışıqsa, çağırın, deyin ki, qardaş, mənim qoxumum filankəsi niyə güllələdin, öldürdün? De biz də işimizi bilək də, bilək ki, çəkilək duraq qıraqda ki, mən filankəsin qoxumunu öldürmüşəm, qoy bu vəzifədən geçsin, ondan sonra mən də 5 manat ailəm üçün çörək pulu qazanaram. Yəni, bunların fikri məqsədi budur, başqa heç nə deyil. Allah verdi, Ramazan Rövşanoğlu, 2-ci qrup Qarabağ əlində. Deməli, bayaq günorta radələrində Xəzər kanal gəldi çəkilişə. Burada çəkiliş başladı. Bəs yaxınlaşdım ki, mən burada işləyirəm. Deyirsən kimsə, dedim Qarabağ qazısı, deyə Allah yaxşı. Dedim, nə məqsədinə çəkirsiniz, deyə adi çəkilir. Dedim, belə körpüdən çəkmək istəyirsinizsə, birinci Koroğuldan başlayın. Sonra ki, mən oradan çəkə-çəkə gəlirəm bura. Dedim ki, biz burada çörək pulu qazanırıq. Dedim ki, nə deyirəm ki, qazanın da. Sizə başqa söz demirik ki. Neyse, üstündən yarısı 20-25 dəqiqə keçdi. Azı 6-7 nəfər gəldi. 2 dənə, 3 dənə qadın, qalanda kişi. Bunlar yığışda bir yerdə söhbət edirdi. Neyse, biri başladı müsahibə verməyə. Müsahibə verəndə birinə yaxınlaşdım ki, siz kimsiniz? Dedi ki, bu binada qalırıq. Dedim, bəs nə müsahibə verirsiniz? Dedi ki, bəs bu binada şikayət var. Bəs taksilər artıq əski sözlə işlədirlər və qoymurlar yatmağa. Nəsə, biri müsahibə verdi, qutardı. İndi o biri qadın buna yaxınlaşdı ki, müsahibə verən. Gedim, müsahibə verin. O birisi söylüyor ki, bunlar qazidir. Bəs mən müsahibə vermək istəmirəm. Söylüyor ki, müdür sən işdən qovacaq. Mən də yanlarında durmuşam. Bəs deyirəm, ay xala, sən müsahibə verirsən yalanlam. Bəs mən burada çörək pulu qazanıram da, bəs qazidir. Mən deyir ki, nə olsun, nə qazidir. Gedib, məşğulla müraciət eləyə bilmirsən. Bəs deyirəm, 4-3 gündə əlixanada yatmışam, topuğum yoxdur da mən. Yarım kilodan artıq qaldıramıram da. Deyirəm, onda deyir, pensiya vermir sənə dövlət. Dövlət pensiyanı ona görə vermir, deyil mənə. İşte, dövlət ona görə pensiya verir ki, dərmanların qarşılanmağı görə. Müalicəyə görə. Kiməsə gəlib ağızda çıxmıram ki, özüm işləyim, özüm qazanıram da. Deyirəm, mən çörümə bahis olmayayım da. Deyirəm, biz burada qalırıq. Neysə, bu qadınlar söhbət eləyən sonra dedi ki, bəs müdürə şikayət eləyəcəm sizi. Düşdüm bunların dalınca. Və sonra gördüm ki, Əcəmin metrosu yanında çatanda 51 saylı jək işçi, kişi və qadın. Qadın, üzr istəyirəm, xutoru tərəf düşdü, yeganə tərəf. Və kişi, jəkə, onların kadrı da çəkmişəm, kadrları göstərə bilərəm.
Şiv ve Jek'e girdi. Oradan çıktı, oradan da metroya düştü. Biz yalanla niye Xəzər kanalına ifade verir? Ve Xəzər kanalının ne maddi marağı var ki, onları çağırır ve müsahibə alır. Burada kim verir? Bəli. Onlar ne maddi marağı var? Yaxşı, biri müsahibə verdi. O bilər bildi ki, biz qazi vermədilər. Bəs deyir ki, müdür sən işlər çıxardacaq, qadın, o biri qadını ki, çıxartsınlar. Bəs biz neyini? Ay qardaş, ne istəyirlər bizdən? Başımız sağ sonra pul kazanır. Niye koymurlar? Kimse söylen bahsi olmur ki. Yalan da niye çekti işçiler gel burada. Binanın sakinlerin adından, opşu binanın adından danışırlar. Ve bunun hakkında kim tedbir görecek? Xahiş edirəm Daxili İşlər Nazirlikdən, Jek'in icrasından bunun hakkında tedbir görsünler.